Herkes selam duyurum. Hal-hazırda Kalyek alanından bir yerdeyiz. Herkesi selam duyurum. Hoş gördük sizleri. Bay bay. Ve mühteşem katalogumuzun artık ilk haftasıdır. Deməli 8 Mart ve 28 Mart tarihine kadar fəaliyyətli olacak 4 saylı katalogumuz. 4 saylı katalogda yeni qoşulanlar 51 manatlıq sifariş yerləşdirdikdə növbəti kataloqda 3 ədəd hədiyə alacaqlar və həmin hədiyələr olacaq tuş, bir dənə maye pomada və bir dənə də çəhra rəngdə maraqlı bir kosmetik çıxar. Amma 51 manatlıq sifariş yerləşdirəndə onlar 51 ödəməyəcək axı, çünki qeydiyyata düşən kimi şirkət sizə 20% indirim verilməsi cəmi 42 manat ödəməklə 51 manatı həm məhsullarınızı alacaqsınız, həm də növbəti kataloqu hədiyyəsini qazanmış olacaqsınız. Bol bol endirimlər, 60%-70%-ə qədər endirimlərlə zəngin kataloq və möhtəşəm hədiyyəsi. Hər bir xanımın bəyənəcəyi, sevəcəyi və üzərində Fabedik logosu olan gözəl kosmetika və Glam T seriyasından olan kosmetik vasitələr. Elə bilirəm ki, hər bir xanım istəyər ki, onun dekorativ kosmetikalar kolleksiyasının içərisində o məhsullar olsun. Ona görə də tələssin 28 mart tarixinə qədər. 28 mart tarixində bəli kataloq bitir və biz İnzailə, Könül və mən hər kəsə uğurlar arz edirik. Bol-bol qazanç Fabirlikdə bərabər. Əsas məsələ hamınızı kim ki Fabirlikdə deyilsə, Fabirlikə dəvət edirik. Gəlin Fabirlikə, siz də bizim kimi uğur qazananlardan olun. Bəli, uğur qazanmağımızın da yeganə səbəbi yalnız pozitivliyimizdir. Hər zaman pozitiv düşünün, hər zaman pozitiv olun və ətrafınıza da pozitiv insanlar cəlb edin və uğurlu olun bizim kimi. Herkese uğurlar.